Beşer kimdir bizə candan? Can Tanrının əmanəti. Yanlış düşünmək Tanrıya, düşünənin xəyanəti. Dəyişməz insanın içi, kim idisə odur elə. Tanrı var edibdir heçi, hökmədərək bir ol ilə. Pozdu dünyanın dizimin, öldürdü Habil Qabili. Çaldaydı gərək o vaxt, həyacan haray təbili. Cəzasız mı qaldı insan? Yox, bu cəza əbədidir. Nə vaxt bitər, bəs bu hökm? Cavabı çox-çox sadədir.